Ya Resulü, Hakkın dərgahında qərar tutansan, dünyaya Allahın nurun yayansan, 124 minin ucası sənsən, bütün insanlığın əlacı sənsən, Tanrı məqamına yüksələn sənsən, Meraca yeganə yol gedən sənsən, Sidri öz gözü ilə görən də sənsən, Quranı ilk duyub bilən də sənsən, Ayı barmağı ilə bölən də sənsən, Cənnətdən müjdəni verən də sənsən. Qiyamət günündə pənahım sənsən, İşıqlı dünyada çırağım sənsən, Haqqı duyanların cümanı sənsən, Cəhənnəm odunun amanı sənsən. Günahdan tövbəni çatdıran sənsən, Eşqi ilahini daddıran sənsən, İman çırağını yandıran sənsən. Tanrı sevgisini yetirən sənsən, Qəlbdə məhəbbəti bitirən sənsən. Bizi haqq yoluna səsləyən sənsən, Bizi şəfayətinlə bəsləyən sənsən. Bizi haqq yoluna səsləyən sənsən, Bizi şəfayətinlə bəsləyən sənsən.